Ağat xanım, mən buradan bütün Azərbaycan xalqına deyirəm, mən Lavrovun 5 rayon azad edilməsinin birinci mərhələdə ora sülhməramlı qüvvələr gətirmə təklifini qəbul edirəm Azərbaycan xalqının adından. Amma 5 rayon olacaq: Şuşa, Laçın, Xankəndi, Ağdam, Kəlbəcər. Baxın görün Rusda buna necə reaksiya verəcək. Buyurun. Bu 5 rayonu demişsiniz azad edir. Birinci mərhələdə azad olunmalıdır. Xankəndi, birinci. Şuşa, Laçın, Ağdam, Kəlbəcər. Sülhməramlı qüvvələr adı altında bura gətirilmədi Pakistan və Türkiyənin orduları. Buyurun. Çünki Rusiya gəlsə burada əgər siz çıxmayacaq burada. Bu problemi bu cür həll eləmək istəyirsə biz sizə təklif edirik. 5 rayon bunlar olmalıdır. Amma bunların məqsədi ucqar o 5 rayonu azad edib yerdə qalan Azərbaycanın ürəyi olan Qarabağı ermənilərə verməkdir. Hı. Və sülhməramlı qüvvələr adı altında da Rus qoşundan bura gətirməkdir. Adama soruşarlar ki, bu sülhməramlı qüvvələr bu gün müharibə gedir, yoxdur. Neyinirəm mən bir halda ki, ermənilər hələ 5 rayonu qaytaracaq, demək biz yaxınlaşacaq da ermənilərin bir qədər mehriban. Onda bu sülhməramlı qüvvət, deməli bunlar Qarabağın qalan hissəsini ermənilərə verəcəklər, biləcəklər ki, Azərbaycandan böyük bir reaksiya doğuracaq. O reaksiyanın qabağın olması deyək ki, Rus ordusunu gətirək yerləşdirək burada. Orada öncədən hamısını planlaşdırıb. Sən bu Azərbaycan xalqını elə o qədər qoyun-qoyun deyibsən ki, özü da inandırıbsan buna. Özü də inandırıbsan buna.